Üçüncü sınıfta okuyorum. Sor güzel. Nuriye Yusuf Namık oğludur, düz mü? Sor güzel. Demek Bakı şehri, Xəzər rayonu, Binə qəsəbəsində 117 sayılı tam orta məktəbin 3-cü sinif sahibisən, düz mü qoçaq bala? Təbrik edirəm. Arzu edir ki, əgər şəhərlərə layiq görüləsən, həmişə bizim başımızı uca eləyəsən. Bak qoçaq bala, biz Çağdaş Təhsil Redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə olmuşduq. Məktəbimizdə qabaqcıl şagirdlər, əlaçılar, şeir deyənlər, rəsim çəkənlər şagirdlərin adlarını götürmüşdük. O cümlədən də sizin adınızı götürmüşük və bir daha təbrik edirəm. Uğurların bol olsun, nailiyyətlərin bol olsun, bundan da yüksək adlara layiq görüləsən. Qoçaq bala, biz səni tanıtmaq istəyirik bütün Azərbaycana, bütün Azərbaycan görsün ki, bizim belə bir qoçaq balamız var, igid balamız var. Bax, gələn çəkilişlərimizi istəyərdin, hansı rayonumuzda aparmamızı istəyərdin? Şuşada mı, Kəlbəcərdə mi, Laçında mı? Hansında istəyərdin aparaq? Şuşada. İnşallah. Arzu edirəm ki, gələn çəkilişlərimizi Şuşa şəhərində aparaq. Gələn çəkilişlərimizi Kəlbəcərdə aparaq. Gələn çəkilişlərimizi Laçında aparaq, qoçaq balamız. Yaxşı, bax, o milli qəhrəmanlardan hansıları tanıyırsan? Tanıyırsan milli qəhrəmanlardan ümumiyyətlə? Milli... Polat Həşimov, Əliyər Əliyev. Ay, molayət, çox gözəl. Polat Həşimov, general-mayor rütbəsində olan Azərbaycanın milli qəhrəmanıdır. O cümlədən, Əliyər Əliyev də əsli Qubatlı rayonu olan Azərbaycan milli qəhrəmanıdır. Qoçaq bala, inşallah böyüyəndə hansı sənətin peşəyə sahib olmaq istəyirsən? Polis olmaq istəyirəm. Çox gözəl, gözəl balamız var. Gələcəkdə biz də arzuluyuruz ki, inşallah sən polis olasan, Azərbaycan qanunlarını hər yerdə bərpa eləyəsən. Qoymayasan ki, kimsə qanunları poza. Qoçaq balamız. Bəs ən çox sevdiyin məktəbdə müəllimlər hansılardır? Günlərə müəllimə, Aygün müəllimə. Günlərə müəllimə, Aygün müəllimə. Çox gözəl. Qoçaq balamız. Bəs yaxşı, ən çox sevdiyin fənlər hansılardır? Təsvirincə sənət, Azərbaycan dili rəsmi. Bax, biz sizin məktəbinizdə olduğunuz müddətdə bütün müəllim kollektivinin istədikcə yüksək səviyyədə təhsilin tədris etməklərinin şahidi olduq. Ona görə bütün müəllim kollektivinə öz adımızdan dərin təşəkkürünü bildiririk, sağ ol deyirik. Amma sənin böyük bayraqda satılmanın əsas səbəbkarlar sənin valideynlərindir. Atan da anan da. Atanın adı Namiqdir, eləmi? Evet. Nə işində işləyir atan? Bazarda işləyir, ayaqqabı satır. Ayaqqabı satır. Və ananın adı nədir? Ananın adı Gövhər. Evdar xanımdır? Yox, Gövhər. Evdar xanımdır, ev işlərinə məşğuldur, eləmi? Neçə qardaş bacısınız? İki. İki bacım var? Yox, bir dənə bacım var, bir dənə mən. Bacının adı nədir? Şölə. Şölə. Neçə sinif toxuyur? Yeddi. Yeddi. Sən dərsdən də kömək eləyir mi? Sən döymür ki, dalaşmırsınız ki. Məktəbdə heç iki aldığın olubdur. Hı. İki aldığın olubdur heç. Hansı fəndən iki almışsan? Birinci sinifdə olubdur, rəziyyətdən olub. Ay, yaxşı, hiç dərsdən qaçdığın olub mu? Dərsdən qaçmamışsan. Bizim bu çəkilişimiz vasitəsilə, valideynlərinə və müəllimlərinə nə söz verirsən? Gələcəkdə necə vətəndaş, necə şagird olmağına söz verirsən? Gələndə yaxşı şagird olmaq istəyirəm. İnşallah, biz də təbrik edirik səni. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Bundan da yüksək adlara layiq görüləsən. Təşəkkürlər, təbrik edirik. Həyatda hər bacının arzusu qardaşının xoşbinlərini görməkdir. Sizin adınız nədir? Nuriyevə Şölə. Şölə. Bizim balaca qoçaq balamızın bacısısan, elə mi? Bəli. Nə arzulayırsınız qardaşınıza? Qardaşıma həyatda uğurlar arzu edirəm. İnşallah məktəbini yaxşıca qutarar, inusta girər və arzusuna qavuşar. O, onun ən böyük arzusu polis olmaqdır. Mən arzulayıram ki, inşallah o öz arzusuna qavuşar. İnşallah. Qavuşar. Təşəkkürlər, təbrik edirik. Sən də öz arzularına çatarsan. Çox sağ olun, təşəkkürlər.
deyin mənə? İbrahimov Elşən Sahiboğlu. Çox gözəl. İbrahimov Elşən Sahiboğlu. Demək, Bakı şəhəri Xəzər rayonu Binə qəsəbəsi 117 sayılı tam orta məktəbin qabaqsın və nümunəvi şagirdsən. Hal-hazırda neçə sinifdə oxuyursan? 9M sinifində oxuyuram. Çox gözəl. Qocaq balamız, biz Çağdaş Nəsir redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbinizdə qabaqsız şagirdlər, əlaçılar, şeir deyənlər, şeir yazanlar, bir sözdən istedadlı şagirdlər, prezident təqaüdçülərin adlarını götürmüşdük. Onların adlarını qabaqsız şagirdlər sırasında Çağdaş Nəsirdə vermişdik və o cümlədən də bizim YouTube kanalımızda və saytımızda, Çağdaş Nəsir YouTube kanalında və təhsil yeniklərini Qutaz saytında vermişdik. Bir daha təbrik edirəm. Uğurların bol olsun, sənin üçün də gəlmişik. Yəni çox şagirdlər, çox müəllimlər, çox tələbələr bizim jurnalımızda və verilişimizdə yer almaq istəyirlər. Amma təəssüflər olsun ki, hər şagird orada yer ala bilmirlər. Yəni orada sırf istedadlılar olurlar. Mən bura gəlməkdə məqsədimiz ondan ibarətdir ki, bizim özümüz burada jurnalist həmkarlarımızla bərabər gəlirsiz kimi şagirdləri həm bütün respublikaya tanıtdırırıq. O cümlədən də sənlə vətənpərvərlik mövzusunda söhbət aparırıq. Bildiyin kimi bizim bugünkü gündə Cənab Prezidentimizin səyi nəticəsində, Ali Baş Komandamızın əmri nəticəsində bizim torpaqlarımız azad olunur, erməni işğalından azad olunur. Bak, gələn çəkilişlərimizi istəyərdən hansı rayonda aparaq, hansı şəhərimizdə aparaq? Laçında, Şuşada, Xocalıda, Xocavənddə və başqa şəhərlərimizin hər birində olmaq istəyərdim. İnşallah, uğurlarım bol olsun. İnşallah arzu edir ki, gələn çəkilişlərimizi Xocalıda olaq, gələn çəkilişlərimizi Kəlbəcərdə olaq, gələn çəkilişlərimizi Turşuda olaq, isti suda olaq inşallah. Bak, orada bizim milli qəhrəmanlarımız olub, 88-dən 94-cü ilə qədər Qarabağ müharibəsində, o cümlədən, yəni indiyənə qədər, 2020-ci ilə qədər bizim minlərlə döyüşən əsgərlərimiz olub, şəhidlərimiz olub, onların içərisində daha çox şücaət göstərən milli qəhrəman adlar verilibdir. O milli qəhrəmanlardan hansılar tanıyırsan, hansılar daha çox sevirsən? Sırf Xocalıdır onlar. Əlif Haziyev, Mübariz İbrahimov, sonra bir neçə qəhrəmanlarımız da var. Çingiz Mustafayev var. Bəli, bəli. Bizim üçün daha səmkərlarımızdan Çingiz Mustafayevdir, Ali Mustafayevdir, Salahdin Əsgərova və Gültəkin Əsgərova bizim üçün daha səmkərlarımızdır. O cümlədən Əlif Haciyev son nəfəsinə qədər Xocalı aeroportuna döyüşən bizim milli qəhrəmanımızdır. Çox gözəl. Təbrik edirəm sənin bugünkü günün ünvanınıza gəlmişik inşallah. Səndə bu milli qəhrəmanların adını sadalamaqda buradan görünür ki, sənin müəllimlərin və valideynlərin sənə vətənpərvərliklərini daha çox aşılayırlar. Biz sizin məktəbinizdə olduğunuz müddətdə bütün müəllim kollektivini sizə yüksək səviyyədə təhsilini tədris etmələrə şahid olduq. Onu gördüm müəllimlərinizə öz adımızdan dərin təşəkkür bildiririk. Və ondan əlavə də sənin valideynlərinə də dərin təşəkkür bildiririk ki, sənin kimi istedadlı vətəndaş yetişdiriblər, vətəndaş böyüdüblər. Ona görə onlara hər birinə sağ ol deyirik. Sən atan adı nədir? Sahib. Sahib məktəbdə direktor müavinidir, yəni bütün təsərrüfat müdürüdür, düzdür mü? Bəli. Çox gözəl. Və məktəbin ən çətin işlərini, o cümlədə məktəbin təminatıdır, texniki bazanın təmin olunmasıdır, ən çətin işlərin öhdəsindən gəlir. Və ananın adı nədir? Gülbarə. Gülbarə xanım, Evdar xanımdır? Bəli. Çox gözəl. Neçə qardaş bacısınız? Üç bacım var. Adları nədir bacıların? Böyük bacım Məhsəti, ortancı bacım Gülşən, kiçik bacım Bahar. Məhsəti xanım neçə yaşı var? 28 yaşı var. Yəqin ki, ali təhsildir, orta təhsildir? Ali təhsildir. 670 bandan hüquqşünaslığa dəyilir. Ay, maşallah, çox gözəl. Bəs Məhsəti? Ona balaca bacın? Gülşən bacın Azərbaycan dili və ədəbiyyat müəllimdir. O da müəllimdir. Bir sözdən ali, ziyalılar ailəsi, deyilmə? Çox gözəl. Bəs balaca bacın? Balaca bacın Bahar Tibb Universitetində 5-ci kurs tələbəsidir. Ay, maşallah. 4 övladsınız, bir dənə ən kiçikləri sənsən. Və ali məktəbə qəbul olmayasansan, o da ali məktəbdə oxursan. İnşallah, yəqin ki, yüksək balla sən də qəbul olarsan. Atanın, ananın həmişə başınızı edərsən. Bir daha təbrik edirik. Uğurların bol olsun, aliyyətlərin bol olsun. Bizim bu çəkilişimiz vasitəsilə öz valideynlərinə, müəllimlərinə, anana, atana nə arzulursan, nə deyə bilərsən? Hər birinə ilk növbədə can sağlığı arzulayıram və bütün həyatlarında onlara uğurlar arzulayıram. Və o cümlədə nə söz verirsən müəllimlərinə və valideynlərinə? Onların heç bir ümidini boşa çıxarmayacağına söz verirəm. İnşallah. Ümidləriniz həmişə boşa çıxmasın. İnşallah bütün arzularınızı çatarsınız. Uğurların bol olsun, aliyyətlərin bol olsun. Biz də gələk inşallah çəkilişlər aparaq. Sən də prezidentə qayıtçı ol. Biz də gələk gözəl çəkilişlər aparaq. Bir daha təbrik edirik. Çox sağ olun. Çox gözəl. Bugünkü gündə sizin ailənizdə olmaq bizi çox məmnun etdi. Çox şad olduq. Və bir ailədə 4 övlad var, onun üçü ali təhsildir,
Onların hər birinin ali təhsil almasında ən çox səbəbkar olanlar ata ilə ana olurlar. Və bu sizin kiçik evladınız da çox gözəl. İnşallah o da ali məktəbə yüksək balla qəbul olar inşallah. Və həyatda hər bir bu çətinliyin ötəsindən gələnlər atadır, anadır, nənədir, babadır. İstəyərək birincə atanı danışdıraq, atası özü təqdim edin. Ondan sonra inşallah ananı da danışdıraq, sonra bacını danışdıraq. İbrahimov sahib, mən təqətdə olan hərbiçiyəm, polkovnik leytinat rütbəsində ehtiyat olan zabitəm. Və təqədə çıxdıqdan sonra 117-dən dərin məktəbdə işə qəbul olmuşam, təsərrüfat işləri üzrə direktor müavini. Elşənin timsalında bütün evladlara can sağlığı, xoşbəxt gələcək, vətənini ürəkdən sevmək və vətənpərvər olmağı arzulayıram. Üç qızım ali təhsil alıblar, ümidlərimiz var ki, Elşənlə bu cərgiyə qoşurlar inşallah. İnşallah. Və vətənə layiqli evlad olar, buna əsla şübhə etmirəm. Və bütün evladlarımızı ancaq söz şəraitində yaşamağı arzulayıram. İnşallah. Uğurlar bol olsun, nailiyyətlər bol olsun. İnşallah mənim arzulayıram ki, gələn çəkilişlərimiz inşallah belə hamımız bir yerdə Şuşa şəhərində qeyd eləyək. İnşallah. İnşallah Kəlbəcərdə qeyd eləyək, Laçında, Ağdamımızda qeyd eləyək. Və siz də bir zabit olaraq ürəyiniz dağa dönsün. İnşallah evladınızla bağlı çəkilişləri orada apararaq. İnşallah. Ana, Zəhmət olmasa siz özü təqdim eləyərdiniz və öz rəsullarınızı deyərdiniz, Zəhmət olmasa. Mən İbrahimova Gülbarə. İnşallah bizim də bir evlatlardan qonduğumuz kimi, gözlədiyimiz kimi, Elşəndən də böyük uğurlar umuruq, gözləyirik. Allah bütün balaların yolunu açıq eləsin. Bu ordumuzda, indiki çətin vəziyyətdə ordumuza güc-quvvət arzulayırıq. İnşallah evlatlarımız oxuyar hərbi təhsildə, ali təhsillərini, nə bilim, vəzifələrini gedərlər bizim zəbd olunmuş torpaqlarımızda inşallah. İnşallah. Qeyd eləyərlər, orada işləyərlər, uğurlarını bol eləyərlər. İnşallah, uğurlar bol olsun. İnşallah biz də arzu edirik ki, bizim balaca balamız inşallah prezident təqaüdçü olsun. Biz yenidən gələ bura çalışmaq. Amin, inşallah. Təşəkkürlər. Bacı, hər bir bacının ən böyük arzusu qardaşının xoş günlərini görməkdir. Qardaşınız şagird olmağına baxmayaraq, biz onun üçün xoş xəbər üçün gəlmişik, onun adını jurnala verməyə gəlmişik, onun uğurlarını işıqlandırmağa gəlmişik. Mən istəyərdim ki, öz ürəsizlərinizi deyəsiniz. Mən Hüseynova Gülşən, Azərbaycan Dövlət Pedagoji Universitetinin Dil Ədəbiyyat Müəllimliyi Fakültəsini bitirmişəm. Üç bacının bir qardaşı olan Elşənimiz, bizim ən balacamız. Necə ki, böyük balaca bacım kimi hər zaman bizim fəxrimiz olub. İnşallah bu gündən sonra da bizi hər zaman sevindirər. Böyük və balaca bacım burada olmasa da mən onlara vəzifələrlə danışmaq istəyərəm. Elşən inşallah hər zaman səsi yüksək zirvələrdən gəlsin. Hər zaman bizim fəxrimiz olsun. İnşallah. Uğurlar bol olsun, nailiyyətləri bol olsun. Mən də arzu edirəm ki, adım Vüsal Kəlbəcəridir. Və jurnalist olaraq arzu edirəm ki, təhsil Elşən sizin ailənizin başınızı eləməsin. Həm də öz rayonunuzun, məktəbinizin, o cümlədən ölkəmizin başımızı eləsin. Və Azərbaycan bayrağını həmişə yüksəklərdə qaldırsın, Azərbaycan adını həmişə yüksəklərdə tutsun. Bir daha təbrik edirəm, uğurlar bol olsun, nailiyyətlər bol olsun. Həmişə bizim bu balaca balamız üçün, gözəl, xoş soraqlar üçün sizin ünvanınızı, qapınızı döyək. Təşəkkürlər. Çox sağ olun. Çox sağ olun. Sağ olun.
Meryem Vəliyeva Aysel Nadir qızı 71 Sabunçu rayonu Bakı şəhəri 71 nömrəli tam orta məktəbin 8A sinif şagirdiyəm. Çox gözəl gözəl balamız. Biz Sağdaş Təhsil Redaksiyası olaraq bir müddət əvvəl sizin məktəbiniz olmuşdu. Məktəbinizdə qabaqsa şagirdlərin adlarını götürmüşdük. Və o cümlədən burada əlasınlar, şeir deyənlər, şeir yazan, rəsim çəkənlərin adlarını götürmüşdük. Onlardan birisi siz bir daha təbrik edirəm. Arzu edirəm ki, ən yüksək adlara layiq görüləsiniz. Bugünkü gündə bura gəlməkdə məqsədimiz ondan ibarətdir ki, həm sənin uğur və nailiyyətlərini respublikaya tanıtmaq, o cümlədən də səndən vətənpərvərlik mövzusu haqqında söhbət aparmaqdır. Gözəl balamız, indi hal-hazırda neçə sinifdə oxuyursan? 8-ci sinifdə. Çox gözəl. Bax, inşallah gələcəkdə, biz bildiyin kimi müharibə dövrüdür, gələcəkdə hansı rayonlarımızda çəkiliş aparmaq istəyərdin? Laçında, Kəlbəcərdə, Füzulidə, hansı rayonlarımızı istəyərdin? Cəbrayıl rayonunda, Şuşada, Laçında. Çox gözəl. Sən əslən Cəbrayıl rayonundansan. Buraya gələn zaman bildik ki, sənin atan, anan əslən Cəbrayıl rayonundur. Onlar da çox sevinibdirlər. Həqiqətən də ki, Cəbrayıl rayonu erməni işğaldan azad olunubdur. Çox şad olduq sizin ailənizlə tanış olmaqda. İnşallah tezliklə, inşallah Cəbrayıl rayonuna qayıdarsınız Allahın köməyi ilə. Orada inşallah çəkilişlərimizi apararaq. Orada uğur və nailiyyətlərinin haqqında söhbət edəyərik inşallah. Uğurlarım qol olsun, amma Şuşa şəhərində də çəkilişlər apararaq. Kəlbəcərdə də, Laçında da, Ağdamda da, Füzulimizdə də çəkilişlərimizi inşallah apararaq. Gözəl balamız, inşallah böyüyəndə gələcəkdə hansı hərfi peşəyə sahib olmaq istəyirsən? İngilis dili mühəndisi olmaq istəyirəm. İngilis dili mühəndisi olmaq istəyirəm. Çox gözəl. Və biz də arzu edirik ki, öz adımızdan, mətbuat işçilər adından sən gələcəkdə gözəl ingilis dili müəllimi olasan və Azərbaycanın elmi sirlərini, ingilis dili sirlərini bütün şagirdlərə öyrədəsən. Qoçaq balamız, bax, bizim bu çəkilişimiz vasitəsilə müəllimlərinə və valideynlərinə nə arzulursan, necə onlara nə deyə bilərsən, təşəkkür bildirirsən, arzulun nədir? Onlara təşəkkür edirəm ki, yəni mən təhsil alıram hal-hazırda. Nailiyyətlərimə görə də əsas başda valideynlərim olmaqla, müəllimlərimin hamısına, sinif rəhbərimə təşəkkür edirəm. Gözəl balamız, bildiyin kimi 1988 və 1994-cü illərdə bizim minlərlə şəhidlərimiz olub, döyüşən əskərlərimiz olub. Bu şəhidlərin içərisində və döyüşən əskərlərin içərisində daha çox şücaət göstərənlərə Cənab Prezidentimiz tərəfindən müxtəlif fərmanlar verilibdir və medallar verilibdir ki, onların da içərisində ən yüksək ad milli qəhrəman adıdır. Bu milli qəhrəmanlardan hansıları tanıyırsan, hansıları daha çox sevirsən? Milli qəhrəmanlardan Mübariz İbrahimov, Çingiz Mustafayev, sonra Salatın Əsgərova, Əliyar Əliyev və s. milli qəhrəmanlarımız vardır. Çingiz Mustafayev tanınmış jurnalist olmuşdur. 1992-ci ildə Xocalı faciəsində ermənilərin vəhşiliklərini göz önünə gətirmişdir. İndi onun videolarından da biz onların nə dərəcə vəhşi olduqlarını görə bilərik. Çox gözəl, bəli. Çingiz Mustafayev bizim jurnalist sərkərimiz olubdur. Çingiz Mustafayevdən əlavə bizim Al Mustafayev kimi milli qəhrəmanımız olubdur. O cümlədən Salatın Əsgərova da, Gültəkin Əsgərova bizim jurnalist sərkərlərimiz olubdurlar. Və onlardan əlavə Əliyar Əliyev onların çəhətinə, əsli Qubatlı rayonu olan Əliyar Əliyev, onun başına başının ağrıya qədər qızını qoyan milli qəhrəmanlardan biridir. O cümlədən başqa milli qəhrəmanlar da mən sizə sağlaya bilərəm. Etibar İsmailov, Etibar İsmailov son nəfəsinə qədər döyüşüb və sinəsinə qumbaranı bağlayıb erməni zil texnikasını məhv edən Azərbaycan milli qəhrəmanıdır. Və mən çox şad olurum ki, sən onların adlarını dedin inşallah. Gələcəkdə hansı sənətli bir şəhər sahib olmağına baxmayaraq, üzrünə də vətəni sevməlisən, əsl vətəndaş olmasan. Biz sizin məktəbinizdə olduğunuz müddətdə bütün müəllim kollektivini sizə necə yüksək səviyyədə təhsil tədris etməklərini şahid olduq. Ona görə buradan öz adımızdan, bütün müəllim kollektivinə öz adımızdan dərin təşəkkür bildiririk. Müəllimlərimizdən adlarını neçə nəfər çəkə bilərsiniz? O çox sevdiyim müəllimlərdən, sənə əziyyət çəkən müəllimlərdən kimlərin adını çəkə bilərsiniz? Əvvəlcə sinif rəhbərim Xəyali müəllimənin adını çəkərəm. Sonra isə bütün fən müəllimlərim bizim üçün çox əziyyət çəkir. Afət müəllimə, İlahə müəllimə, Gülnaz müəllimə və s. Çox gözəl. Biz də ondan əlavə sən böyüyü qoyan başa çatmağında ən çox əziyyəti olan, sənin vətəndaş kimi böyüməyində ən çox əziyyəti olan sənin valideynlərindir, vətəpərvər övlad kimi yetişməyində ən çox əziyyəti olan valideynlərindir. Valideynlərində də biz jurnalist olaraq öz adımızdan dərin təşəkkürünü bildiririk, sağ ol deyirik. İnşallah onlar da ən böyük arzumuz odur ki, öz rayonlarına qayıdalar və inşallah Cəbrayıl rayonunda öz ata-ana yurtlarına qayıdalar. Atanın adı nədir? Nadir. Nadir. Nə işlə məşğuldur? Metak şirkətində işləyir. Ananın ad familiyası nədir? Aynurə Hüseynova. Evdar xanımdır? Bəli. Çox gözəl. Neçə qardaş bacısınız?
Bir bacım var, Vəliyə Baytac, tələbədir. Bizim bu çəkilişimiz vasitəsilə valideynlərlə, müəllimlərlə bizə nə söz versən? Bax, birinci növbədə 3 söz verməyini istəyərdik. Birinci növbədə gələcəkdə necə vətəndaş olmağını söz verməyini istəyərdik. İkinci növbədə valideynlərlə necə övlad olmağını söz verərdin. Və müəllimlərlə və biz jurnalistlərlə necə vətəndaş olmağını söz verərdin. Mən əvvəlcə təhsillə bağlı böyüyəndə xarici dil müəllimi olacağam və bununla uğurlar əldə edəcəm karyeramda və s. Uğurlar əldə edəcəm. Valideynlərimə təşəkkür edirəm ki, mənim üçün əziyyət çəkirlər və gələcəkdə də onlar üçün yaxşı olacağım, yəni ki, uğurlar əldə edəcəm. İnşallah uğurların bol olsun, ayətlərin bol olsun, bundan da yüksəyətlərə layiq görəsən. Biz də Çağdaş Təhsil Redaksiyası adından öz adımızdan sizə dərin təşəkkür edirik. Gələcək həyatında, gələcək təhsilində, gələcək karyerada sənə uğurlar diləyirik. Bu diplomları Nizami Tədris Mərkəzində imtihanda almışam. Birinci yer, ikinci yer tutduğum üçün. Tərifnaməni isə məktəbdə əlaçı şagird olduğum üçün. Sonra bir də sertifikatım var. Bunu da Rus dilinin olimpiyadada iştirak üçün vermişdilər. Qulyeva Rəhimə, Asif qızı, 2006-cı il, avqustun 24-də anadan olmuşam. 71 saylı Zabratov məktəbində oxuyuram. Çox gözəl, gözəl balamız. Biz Çağdaş Təhsil Redaksiyası olaraq bir müddət əvvəl siz məktəbimizdə olmuşduq. Məktəbimizdə nümunəvi şagirdlər, əlaçılar, şeir deyənlər, şeir yazanların adlarını götürmüşdük. O cümlədən də onlardan biri sizsiniz, qoçaq balamız sizsiniz. Bir daha təbrik edelim. 71 saylı Bakı şəhəri. Sabunçu rayonu, düzdürmü? Evet. 71 saat tam orta məktəbinin qabaqçı və nümunəvi şagirdi. Qulyeva Rəhimə. Qulyeva Rəhimə. Kim qızı? Asif qızı. Çox gözəl. Bura gəlməkdə məqsədimiz ondan ibarətdir ki, sənin kimi şagirdi bütün Azərbaycana tanıtdırmaq. Həm bütün YouTube kanallarında, saytlərdə qoyu sənin haqqında gözəl məlumatlar olsun. O cümlədən də sənin vətənpərvər mövzusu haqqında söhbət aparacaq. Bir daha təbrik edirəm. Uğurların bol olsun. Qoçaq bala, bildiyiniz kimi bugünkü gündə dövlətimizdə müharibədir, yəni Cənab Prezidentin səyi nəticəsində, Ali Başkan komandamızın əmri nəticəsində Azərbaycan torpaqları azad olunur və bizim Qarabağımız və 11 rayonumuz erməni işğalında olan rayonlarının çox hissəsi alınmışdır. İnşallah o bir rayonlarımız da ona və zəfəri çalar tezini. Yaxşı, qoçaq bala, istəyərdin ki, gələn çəkilişlərimizi hansı rayonumuzda aparaq, hansı rayonumuzda aparmamı istəyərdin? Qubadlı. Qubadlı şəhəri dönəmlərim erməni işğal altından azad oldu 25-i oktyabrda azad olundu. Çox gözəl mən amma arzu edirəm ki, gələn çəkilişlərimiz təkcə Qubadlıda deyil, Şuşa şəhərində, Kəlbəcərdə, Laçında, Ağdamda, Füzulimizdə aparaq. Bir daha təbrik edirəm səni də. Qoçaq bala, gələcəkdə inşallah böyüyəndə hansı sənətin peşəyə sahib olmaq istəyirsən? Kompüter mühəndisi. Çox gözəl, inşallah arzu edirəm ki, gələcəkdə öz ixtisasına sahib olasan. Amin inşallah. Yox, tərcüməçisiz. Məktəbdə ən çox sevdiyin müəllimlər hansılardır? Azərbaycan dili müəllimimiz, ingilis dili müəllimimiz və riyaziyyat. Riyaziyyat, çox gözəl. Bəs ən çox sevdiyin fəndən hansılardır? İngilis dilidir. İngilis. Güzel balım, bir daha sənə təbrik edirəm. Uğurların bol olsun, nailiyyətlərin bol olsun. Amma mən istəyirəm bu çəkilişimiz vasitəsilə bizə söz verəsən. Birinci söz verəsən, bizim jurnalistlərə və Azərbaycanımıza necə vətəndaş olacaqsan? Nə söz verirsən, necə vətəndaş olmaq söz verirsən? Mən söz verirəm ki, Azərbaycan üçün layiqli vətəndaş olacağım və vətənimi çox sevirəm. Çox gözəl. Bəs yaxşı, gələcəkdə valideynlər üçün, müəllimlər üçün necə övlad olmağına, necə şagird olmağına söz verirsən? Yəni, mən istəyirəm ki, öz istədiyim peşəyə sahib olum və məni də o peşədə yəni, yaxşı birisi kimi tanısınlar.
müəllimlərimin və valideynlərimin əziyyətini yerə vurmayacağam. Onlar üçün layiqli bir şagird olacağam. Çox gözəl. Biz də səni təbrik edirik. Uğurların bol olsun, layiqətlərin bol olsun. Bundan da yüksək adlara layiq görürsən. Təşəkkürlər, təbrik edirik. Anam, həyatda hər bir ananın ən böyük arzusu övladının xoş günlərini görməkdir. Bir daha təbrik edirəm. Uğurlar bol olsun, layiqətlər bol olsun. Və bizim gözəl balamıza nə arzulayırsınız? Sizin adınız nədir? Ümumiyyətlə özü təqdim edin birinizi. Mən Qədirova Nəzakət Ənvər qızı. Mən bütün balalarla fəxr edirəm. Öz balam da içindən. Hamısına balalarını uğurlar, can sağlığı işlərində çoxlu-çoxlu nailiyyətlər arzu edirəm. Allah təala hamının balasını yüksəklərdən gəlsin. Sorağı belə sərdar. Bir daha da təbrik edirik. Uğurlar bol olsun, nailiyyətlər bol olsun. Həmçəsinin başınızı uzaq etsin. Təşəkkürlər, təbrik edirik.